Yazdığım her misrada sənə məxsus sətrim var. Aldığım her nəfəsdə özünə məxsus sətrim var. Öz dəstli xəttim var. Sevgidən çox yazmasam belə, hörmətin qalmasa belə, nə də olsa xətrim var. Əslində sevgi yaxşı şeydir görüb bilənə qədər. Yatmırsa dilənə qədər bilməliydi dilənə gərək. Gözlər danışır dildə susur onda dilənə gərək. Axtardı tapmadığını başqasından dilənə gərək. Bəlkə də dəxli yoxdur bir o qədər də fərqi yoxdur. Yəqin elə bilir ki bu oğlanın dərdi yoxdur. Getdi və gəldi yoxdur inanmıram həqiqi yoxdur. Halbuki söz vermişdik xətrinə dəydi yoxdur.